Salam dostlar, bu gün sizə yeni bir saytı da təqdim edirəm. Dostlar, saytımızın linkini yorumlar kısmına qoyuram. E, deməli saytımız dostlar e, investisiya saytıdır. E, belə deyim ki, yəni hər videomun başlığında deyirəm ki, e, yəni mən yatırım tövsiyəsi etmirəm e, heç bir videomda. Sadəcə e, başa salıram ki, hansı e, proqramda necə işləmək lazımdır. E, deməli dostlar e, bildiyiniz kimi yorumlar qismine link qoyuram və burada ana səhifədə siz qeydət olduqdan sonra belə bir ana səhifə gəlir. Burada gördüyünüz kimi VIP1, VIP2, VIP3, VIP4 və digər VIP-lər var ki, bunlara pul qoyduqdan sonra, yatırdıqdan sonra 7 gündən sonra, məsələn, burada 1-ci VIP1, məsələn, 15 manat məbləğində pul yatırılıb 1 gün sonra, 7 gün sonra bu 19 manat edir. Yəni 19 manat çıxarış edirsiniz. E, VIP 2-də 50 manat investisiya etdikdən sonra 1 həftədən sonra 65 65 manat götürülür. Digər VIP-lərdə də e, eyni qayda ilə, yəni yatırdığınız pulun bir e, miqdar yuxarı faizini qazanırsınız. Məsələn, VIP 3-də 150 manatdirsə e, 200 manat siz 1 e, həftədən sonra götürürsüz. Deməli dostlar mən də 50 manat VIP 2 üçün yatırmışam. Hal-hazırda mənim balansımda 50 manat var. Deməli dostlar ana səhifəyə qayıdırıq. Məsələn burada mən VIP 2 almaq istəyirəm və VIP 2-nin üstündəki investisiya alına daxil olub investisiya edinə basıram. Yox, əgər burada siz yatırmamısınızsa, onu da başa salın. Recharge bölməninə daxil olursunuz burada M1 ödəniş sistemi var və yaxud da deməli burada mövcud balans yenidən doldurun payment yerinə M1 basırsınız, rekord doldurmaya basdıqdan sonra bura 10 rəqəmli kart şifrəsini daxil edirsiniz və yenidən doldurun düyməsinə basırsınız. Bundan başqa deməli burda geri çəkilmək qismi var ki. E, dostlar burda siz məsələn bura e, geri çəkilmək məbləğini yazırsınız. Tutaq ki 15. Geri çəkilməyə basdıqdan sonra bura tam adınızı yazırsınız. Bura bank kartınızı yazırsınız burada. Bankınızın adını yazırsınız. Bura isə e, daha doğrusu bank nömrənizi daxil edirsiniz ki siz çıxarış ə, məlumatlarınız ə, olsun və o ə, hesaba çıxarış edilsin. Ə, bundan başqa dostlar dostlarınızı da dəvət edib ə, qazana bilərsiz. Burada görürsüz level, level 2 və level 3 var. Ə, yəni bu 3 leveldə siz ə, buradan komissiyalar əldə edə bilərsiniz dostlarınızın yatırımlarından. tim kısmında da sizin burada ə, aşağıda üs e, təbətləriniz və onlardan qazandığımız pulda göstərilir. E, hər hansı sual yaranarsa, e, videomun aşağı hissədə Telegram linkini qoyuram. E, i̇stəyənlər ora daxil olub e, orada hər hansı suallara cavab tapa bilərlər. E, burada sifariş koordinat daxil olduqda sizin aldığınız paket görünür. Baxın, məndə hazırda 50 manatlıq investisiya məbləği var ki, gözlənilən performansda 15 manatdır. Yəni bir həftə sonra mən bunu 65 manat kimi çıxarış edəcəm. Eee bundan başqa dostlar, rekord doldurmada siz doldurduğunuz məbləğin dal olursa tarixçəsinə baxa bilərsiniz. Yatırıma gəldikdə isə dediyim kimi, yəni məsələn Toss VIP almaq istəyirsiniz, investisiya edinə basırsınız, recharge bölümündə. Burada deməli dostlar, investisiya etmək istədiyiniz məbləği seçirsiniz. Məsələn, 1115-dir. Yenidən dolduruna basırıq. Və belə bir səhifə gəlir, açılır. Sudur. Bir dəqiqə. İndi sizə göstərəm burada. Belə bir səhifə açılır və həmin səhifədə dostlar, burada M10 nömrəsi və kartının nömrəsi qeyd olunub, sifariş nömrəsi və təsdiq etmə basdıqdan sonra Ə məsələn, transferin məlumatlarının əməliyyat kodunu daxil edim burada. Məsələn, bu hesaba ıı, pulu yüklədildikdən sonra burada yazılan hesaba təsdiq et düymə basırsınız və transferin məlumatlarının əməliyyat kodu deyilir. Baxın, burada şəkildə göstərilib. Ə, əməliyyat kodu bu sizin M1 proqramında Bu əməliyyat kodu verilir. Həmin əməliyyat kodunu bura daxil edirsiniz və təsdiq etməə basdıqdan sonra sizin VIP1 yaxud da VIP2 və daha ə, digər VIP-lər akt aktivləşir. Ə, hər hansı sual yaranarsa, videonun ələr qismində mənə bildirməyi unutmayın. Sağ olun, sağlıqla qalın.